Lənkəranda isə Beynəlxalq Yer Kürəsi Günü təmizlik və maarifləndirici aksiyayla qeyd edilib. Dövlət Turizm Agentliyinin və Amerika Birləşmiş Ştatları Beynəlxalq İnkişaf Agentliyinin birgə dəstəyi ilə keçirilən aksiya zamanı rayonun Nərimanabad qəsəbəsi, Aşağı Nüvədi və Sutamurdov kəndlərində ətraf mühitin qorunması barədə maarifləndirmə lövhələri yerləşdirilib. Eyni zamanda Xəzərin sahili məişət tullantılarından təmizlənib. Aksiyada müxtəlif dövlət və özəl təşkilatları təmsil edən gənc könüllülər iştirak ediblər. Düşünürəm ki, bu yalnız bugün yox, digər günlərdə də gənclər bir yerə toplaşıb bu kimi aksiyalara davam etdirməlidir. Çünki təmiz ekologiya, təmiz sahələr bizim gələcəyimizdir. Biz Turizm Agentliyi və İqtisadiyyat Nazirliyi ilə əməkdaşlıq edib bu bölgəni turistik zonaya çevirməyə çalışırıq. Bununla yanaşı, biz bu bölgədə kənd təsərrüfatının inkişafı üçün də müxtəlif layihələr həyata keçiririk. Azərbaycanlı fermerlər çox zəhmət keçdilər. Amerika Birləşmiş Ştatları Beynəlxalq İnkişaf Agentliyinin Azərbaycan kənd təsərrüfatına qoyduğu hər dollar qarşılığında 8 dollar gəlir əldə olunub.